Daha bir məktəb direktorunun səs yazısı yayılıb və araşdırma başlayıb. Gündəm xəbər Milazə istinadən xəbər verir ki, Bakıda 201 nömrəli tam orta məktəbin direktoru Afaq Əliyeva və məktəbin müəllimi Lalə Şəfəqatovanın səs yazısı yayılıb və direktorun vəzifə səlahiyyətlərindən istifadə etməsi iddia olunur. Belə ki, səs yazısından direktor müəllimi keçmiş direktor müavini Svetlana Hüseynovaya qarşı yalançı şahidlik etməyə məcbur edildiyi məlum olub və Bakı Şəhər Təhsil İdarəsindən məsələyə cavab olaraq bildirilib ki, sözü gedən səs yazısı araşdırılır və nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Məktəbin və müəllimin fəaliyyətinə uyğun olmayan hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi diqqət mərkəzində saxlanılır deyə Təhsil İdarəsi açıqlamasında bildirib. Qeyd edək ki, Svetlana Hüseynova 2023-cü ildə işdən çıxarılıb və işgüzar nüfuzuna xələl gətirilməsi iddiası ilə Afaq Əliyevaya, yəni direktora məhkəməyə verib.